Hər vaxtınız xeyir. Medical Media'nın Facebook və YouTube səhifələrində canlı yayında sizinlə yenə birlikdəyik. Qadın məsləhətxanasındayıq. Tam da qadın məsləhətxanasının ruhuna uyğun olaraq bugün hamiləlikdən danışacağıq. Hamiləlik haqqında təşkilatı məsələlərdən keçən verilişimizdə danışmışdıq. Bugün hamiləri ən çox maraqlandıran suallara cavab verməyə çalışacağıq. Qonağımız da hamiləlik izləməklə əsas məşğuliyyəti olan, əsas məşğuliyyətlərindən biri olan ginekoloq doktor Kamran Nağıyev, Respublika Diaqnostika Mərkəzinin həkimi. Buyurun Kamran doktor, xoş gəlmisiniz. Salam olun. Mən çox sağ olun dəvətimizi qəbul elədiyinizə görə. Mən istəyirəm belə bir tamaşaçılar üçün də arayış verə, həm də öz aramızda söhbət edilmişkən onu da qeyd edeyim ki, biz həmişə hamiləlikdən danışanda biz bu həkimlər hamiləlik, ağır hamiləlik patologiyalarını nəzərdə tuturuq. Ana baxımından, döl baxımından çalışırıq ki, bütün bildiklərimizi, problemləri, həmişə problem axtarırıq. Başqalarının xoşbəxtliyi axtardığı yerdə biz problem axtarırıq, biz ginekoloqlar. Amma yəqin razılaşarsınız ki, pasient deyəndə bəlkə də heç hamiləyə pasient demək düzgün deyil. Hamilə xanımın və yaxınlarının bizdən eşitmək istədikləri bu deyil. Onlara daha çox, biz demirik, hamiləlik fizioloji haldır. 80-90% hallarda. Onlara daha çox bu fizioloji halla əlaqədar necə davranmalıdırlar, nə yeməlidirlər, nə içməlidirlər, necə yatmalıdırlar, necə durmalıdırlar. Daha çox bu tip suallar maraqlandırır. Ona görə də belə bir mövzu seçdik. Hamiləlikdə qidalanma və digər məsələlər, ilk addımlar. Haradan başlasaq sizcə daha düzgün olar? Mənim fikrimcə birinci növbədə hamilə qalmamışdan qabaq qadın hamiləlik planlaşdıraraq nəyə fikir verməlidir, nəyə üstünlük verməlidir, yəni nəyə düşünməlidir. Ailə qurandan sonra adətən bizdə hamilə qalmamış həkimə müraciət eləmirlər. Bu yanlışdır mənim fikrimcə. Yəni birinci növbədə ailə qurandan sonra heç olmasa bir vizit ginekoloqa mütləq olmalıdır. Birinci növbədə ola bilsə qadında hər hansı bir xroniki xəstəliklər var. Hansı ki, bəlkə ona düşünürlər ki, önəmli deyil, amma hamiləyə təsir ola bilər, yəni mənfi təsir ola bilər. Birinci növbədə vizit eləyəndən sonra həkim tərəfindən hər hansı bir, ola bilsin qarmon analizləri və infeksiya yoxlamaq üçün bir tövsiyə olunacaq. Qan azlığı, talasimiya daşıyıcısı varsa mütləq bu yoxlanmalıdır. Sonra bunları normaya, yəni salandan sonra artıq hamiləliyi düşünə bilər. Bu bir. İkincisi də ki, hər hansı bir qadında orqanizmdə ola bilsin çəki artımı var, hamiləlikdə mənfi təsiri göstərər, bunlara üstünlük verməli ola bilsin, pəhriz təyin olunacaq, yəni yenə qidalanmaya qaydaraq, yəni ki, əvvəlcədən hamiləlik planlaşdırmamışdan qabaq, qidalanma hər hansı bir pəhriz olaraq ucu tənzimlənməlidir. Bu bir. Artıq hamilə qalandan sonra birinci viziti nə vaxt olmalıdır? Bu maraqlı bir sualdır. Adətən hamilə qalandan sonraki hissəyə keçməmişdən qabaq mən istəyirəm o birinci abzasın üstündən elə-belə keçməyə, çünki çox önəmli nöqtəyə toxundunuz. Xəstə qadınlarda, xanımlarda ya ailə qurmamışdan qabaq, ya ailə qurduqdan sonra belə bir fikir yaranır ki, biz deyim ola ki, hər hamiləlikdən danışanda sizin bu dediyinizi qeyd edirik. Amma belə bir fikir mən hiss edirəm pasientlərdə ki, mənim hər şeyim sağlamdır, güya gəyib həkimdə nəyə baxacaqlar ki. Mən istəyirəm ki, o dediyiniz abzasdakı o hər bir cümləni təkrar beyinlərinin süzgəcindən keçirsinlər xanımlar. Biz risk faktorlarını aşkar edirik. Bu bədən çəkisi artıqlığı ola bilər. Xəstənin özünün bilmədiyi və yaxud əhəmiyyət vermədiyi xroniki xəstəliklər ola bilər. Hansı ki, hamiləliyin gedişinə həm ananın, həm də uşağın sağlamlığına təsir göstərir. İndi isə keçək hamilə qaldıqdan sonra keçək. Yəni, sizin sözünüzə qüvvət mən demək istəyirəm ki, bəzi əlamətlər var, hansı ki, qadınlar normal hesab eləyir. Bəli. Amma yəni, bunun adətin pozulması, yəni ki, aylıq adəti normal olmaması artıq problemdir. Yəni ki, hamilə qalarsan, ailə qurarsan, bunlar düzələcək. Yəni, bunlar bir tərəfdən bəzən təsir edir, amma bəzən də ciddi bir problem olması, yəni bir göstəricisidir. Ona görə birinci növbədə bu problemlər varsa, bəzən əl tərləməsi olur, düşünürlər ki, bu, yəni cavan qızdır, həyəcanlı don olur, yəni bu, qarmonal bir dəyişikliyin səbəbi ola bilir. Yəni, bunlar belə faktorlar, xırda faktorlar, yəni ki, qadınlar nəzərə alıb bunu düşünməlidir ki, bu problem ola bilər, mütləq müraciət edib bunları araşdırıb, sonra artıq normal şəkildə hamiləlik planlaşdırsa daha yaxşı olar, əlbəttə ki. İkinci plana keçəndə artıq, deyək, hamilə qalıb qadın. Bizim analar, babalar, nənələr deyirlər ki, yəni ki, həkimə getmək tezdir. 3 ayında, artıq 3 ay olanda gedəcəksən həkimə. Bu tamamilə yanlışdır. Nəyə görə? Çünki belə bir xoşa gəlməz bir hallar olur ki, boru hamiləliyi. Misal üçün, adətən bir neçə həftə keçəndən sonra adət görməyən qadın düşünür ki, hamilədir, bir əlamətlər hiss eləyir ki, hamilədir, test eləyir, müsbət göstərir, artıq gedir uziyə. Ultrasəs müayinədən keçəndən sonra
uşaqlığın içində bir döl aşkarlanmır. Bəzi ultrasəs müayinə həkimlərimiz, yəni bilmirəm, yəni yanlış olaraq ola bilsin, tövsiyə olaraq deyirlər, bir həftədən, iki həftədən təkrar gələrsən, artıq görünəcək, ya borudadır, ya turbadadır. Yəni bu biraz belə deyim, tibdən uzaq bir məsələlərdir, yəni məncə yanlışlardır. Yəni birinci növbədə ginekoloqa müraciət eləmək lazımdır, ultrasəs müayinəyi yox. Ginekoloq birinci növbədə sizi analizə göndərəcək, klinik antropin analizi və aşkarlayacaq, baxacaq. Yəni artıq bu dönəmdə ultrasəs müayinədə bu görsənməlidir ya yox. Əgər görsənməməlidirsə, əlbəttə ginekoloq sizə tövsiyə edəcək ya təkrar analiz verməyə bir neçə gündən sonra, ya da ki, filan tarixdə yaxınlaşacaqsınız və ultrasəs müayinədə artıq biz izləyəcəyik bu hamiləliyi matkada, uşaqlıqda. Əgər əlbəttə ki, bu analizdən sonra, yəni bu göstəricilər artıq uşaqlıqda göstərilməlidir, amma görsənmirsə, bu boru hamiləlikdən düşünmək olmaz. Bəzən, yəni ki, bu görsənməyəndən birbaşa qadını göndərirlər əməliyyata, boru hamiləlik əməliyyatından. Bu nüanslar çox vacib nüanslardır, çünki demək olar ki, biz praktikada, demək olar ki, mən bir ay ərzində ən azı 2-3 dəfə belə hallarla üzləşirəm. Sonra ya normal hamilə çıxır. Ya normal hamiləli çıxır, ya lazımsız, ya əməliyyata sallar, qaytarırıq əməliyyatdan. Yəni bu hallar, yəni təəssüf baş verir, indiyəcən baş verir. Baxmayaraq ki, həkimlərimiz, şükür olaraq, yəni Azərbaycan çox yaxşı həkimlərimiz var, amma bu səhvlər baş verir, bilməm, həkimlər tərəfindən, yəni ki, bəli. İkinci səbəb də ki, 3 ayına qədər 4 tərəfdən olan proseslər, problemlər yaşanır və hamilə qadın vaxtında müraciət eləməyəndə həkimə bu problemin qarşısını almaq artıq mümkün olmur. Müraciət eləyəndə görürsünüz ki, hamiləlik inkişafdan qalıb, ya hansı bir gematoma, yəni ayrılma sahəsi yarım, hansı ki artıq, yəni ki bir belə deyim, geri dönüşü yoxdur və nəsə bir kömək eləmək göstərmək mümkün deyil. Ona görə ən yaxşısı hamilə qalandan sonra birinci vizit olur. Ginekoloqa, ginekoloq artıq sizə qeyd eləyəcək, göstərəcək, hansı nə vaxta yaxınlaşmalısınız, ikinci dəfə nə vaxt uzaya düşməlisiniz, hansı preparatlar qəbul etməlisiniz və artıq yəni əsas mövzuya keçirik. Necə qidalanmalısınız, hansı rəylərə üstünlük verməlisiniz, nə iş görməlisiniz, necə yatmalısınız, necə durmalısınız, necə də yəni belə deyək, yəni gün ərzində nə iş görməlisiniz, necə eləməlisiniz ki, bu hamiləlik tam olaraq rahat keçsin. Özünə nəzərə alsaq ki, elə hamilələrin ən çox şikayətləri birinci 3 aylıqda olur. Adaptasiya o dövrdə başlayır. Yəni birinci bir dövrdür, yəni bilmədən, yəni ki, olan proseslər indiyəcə olmayan ürək bulanmalardır, qusmalardır, yəni iştahsızlıqdır, yemək istəməməyidir, bel ağrısıdır, zəiflikdir, bəzən də qızdırma qalxır. Yəni bu nüanslar normal fizioloji hamiləlikdə ola biləcək bir şeylərdir. Bunlarla necə yəni belə deyək, vuruşmaq lazımdır, necə bunların, yəni bu əlamətlər olmasın deyə nə iş görmək lazımdır, bugün danışacaq. Birinci növbədə biz həmişə ginekoloqlar deyirlər ki, hamilə qadın maye qəbul eləməlidir. Yəni maye olaraq mən bəzən bizim hamilələr gəlir qaynanalarla, analarla və deyirlər ki, doktor bu, mən maya içməyə istəyir, mən maya içməyini qoymuram. Aha, yəni, bu tamamilə yanlışdır, bəli. Yəni ki, ümumiyyətlə, yəni qadın, adi insan götürsək, gün ərzində ən azı litr yarım maya içməlidir. Hamilə qadın nəzər alsaq, burada artıq 2 orqanizm var, hər orqanizm yəni fəaliyyət göstərir, kimyəvi proseslər gedir və bu toksinlər, bu proseslər getməsi üçün su lazımdır. Ən basit belə katalizator deyəkdir, hansı ki bu proseslərin köməkli eləyir. Ona görə yəni ki biz həmişə tövsiyə edirik ki, hamilə qadın ən azı gün ərzində 2 litr maye su birinci növbədə tuturuq, amma yəni hər zaman bu 2 litr maye su içmək mümkün deyilsə deyirik 2 litr maye. Yəni ki, çay üstünlük verməmək tövsiyə edirik, amma olursa açıq çay olmalıdır. İlk trimestrində bəzən biz kofe, yəni məsləhət görürük. Əgər hamilə qadında kəskin təzyiq aşağı olur, halsız olur, biz bu təzyiqi kontrolda saxlamaq üçün yəni ki, tövsiyə edirik. Birinci trimestrdə ilk 3 ayında deyək, bu proseslər yenidir hamilə qadın üçün. Ona görə, yəni hormonlar dəyişikliyi çox mənfi bir təsir göstərə bilir hamilə qadına. İlk növbədə necə özünü göstərir? Ürək bulanma və qusmalar. Təzyiq düşməsi, halsızlıq, temperaturun qalxması. Yəni bu təzyiq düşməsi birinci növbədə adamda, hamilə qadında ürək bulanma və qusma səbəbi olur. Bunun qarşısını almaq üçün ən birinci basit mayedir. Hamilə qadın məcbur eləməlidir, maye içməlidir. Çoxsu belə deyir ki, mən su içə bilmirəm, suyu da qaytarıram ya da ilişir mədəmdə qalır. Adətən bu ikinci etapda olur. Birinci etapda əgər əvvəlcədən bunu nəzərə alıb
başlasaydın bir düzgün qidalanmağa və maya qəbulu kifayət qədər 2 litrdən çox olsaydı, bu vəziyyəti çatdırmazdı. Adətən bu geç müraciət edən hamilələr var, hansı ki bunları riayət eləməyiblər, artıq belə fazaya çatıblar ki, su da içəndə qaytarırlar. Əlbəttə ki, burada medikamentoz bir müdaxilə olunmalıdır, yəni bəzən xəstəxanada yatıstırıb, hansı bir müdaxilə olunmalıdır, amma bunu belə bu vəziyyətə çatdırmamaq üçün ilk başda hamilə biləndən sonra artıq qadın başlamalıdır ki, dedim, çox maya qəbulu. Maya nəyə görə lazımdır? Yəni, maya nə üçün lazımdır? Sidikdə infeksiya yaranmasın. Gələcəkdə sidikdə bakteriya likatsı sayı artmasın. Çünki yəni ki, orqanizm çalışır mayını həmişə saxlamağa. Yoğun bağırsaqda maya geri sorulur və orqanizm tələbatı üçün istifadə olunur. Əgər qadın kifayət qədər maya qəbul eləmirsə, bu maya avtomatik olaraq başlayır sorulmağa və orqanizmdə ödem yarana bilər, yəni düzgün proseslər getməyə bilər, sidikdə infeksiya yaranır, bakteriya likasit artır, artıq biz məcbur oluruq əlavə medikamentoz hansı müdaxilə eləməyə, hansı ki, əlbəttə ki, yəni, tövsiyə olunmur hamiləlikdən. Mayadan keçirik yeməyə. Yemək olaraq, yəni ki, hamilə qadın bəzən, yəni bəzi iştahı daha çox olur, bəzi az olur. İştahı çox olanlar adətən normal yeməyə üstünlük vermirlər, yəni. Ən nəzər, yəni belə deyim, yəni tövsiyə olunmayan yeməklər varsa, hamısını onları, yəni ki, gün ərzində demək olar ki, fast food-a üstünlük verirlər, turşu xiyara üstünlük verirlər, acılı, istiotlu yeməklər üstünlük verirlər. Orqanizmim istəyir, deməli, tələbatı varsa, mən bunları yeməliyəm. Əlbəttə ki, bu da yanlışdır. Yəni, hamilə qadın birinci növbədə ən basit, ən sadə yeməklərə üstünlük verməlidir. Yəni, tərəvəz meyvə. Yəni ki, bu tərəvəz meyvələr nə qədər yəni, təbii olsa, turşu, tutmalar olmasa, o qədər də xeyridir. Birinci növbədə turşu yeməkləri, istiotlu, acılı, biz bunları tövsiyə edirik. Yəni ki, deyirik ki, bu yeməklər sizə ancaq zərər verəcək. Yəni ki, normal, heç bir hamiləyə normal bir qidalanma kimi yəni qiymətləndirilmir bu. Yemək yeyərkən qadını biz deyirik ki, ən azı gün ərzində mənim tövsiyəmə görə 8-9 dəfə yemək yeməlidir. Yəni 2-3 saatdan bir xırda porsiyonla qadın qidalanmalıdır. Adətən biz deyirik ki, səhər yeməyi ən belə çox, ən belə dolu, yəni yemək kimi olmalıdır. Çünki sonra gün ərzində bu enerjisi sizə lazım olacaq. Həm ürək bulama, qusma qarşısını alacaqdır, həm də ki, enerjiniz olacaq. Çünki yəni ki, hamilə qadın birinci növbədən karbohidratlara üstünlük verməlidir, zülallara üstünlük verməlidir. Yəni təzə, tərəvəz və meyvəyə üstünlük verməlidir. Gün ərzində, həftə ərzində özü istəyirəm, həftə ərzində ən azı 200-250 qram deyə ət, qırmızı ətdən gedir, söhbət üstünlük verməlidir, mütləq yeməlidir. Yəni, indi bəzi bir getirən qadınlarımız var, yəni onlar hamiləlik üçün, yəni düzdür, yəni ki, birbaşa yəni, mənfi təsiri yoxdur, amma inkişaf üçün, döl üçün, çəki üçün əlbəttə ki, rol oynayacaqdır. Ət olmalıdır, balıq olmalıdır siz ona bağlı olaraq, əlbəttə ki, yəni təzə balıqdan gedir söhbət, konservadan gətdiyən getmir söhbət. Ümumiyyətlə, hamiləlik dövründə hər hansı bir konservləşmiş, konserv olmuş bir hansı produktlarda üstünlük verilməməlidir. Yəni ki, mən adətən qadağa eləyirəm hamilələrə fast foodlar, pizzalar, hər hansı bir suşilər. Yəni, bunlar hamısının konservativ maddələr, konservativ produktlar istifadə olunan bir yeməklərdir. Ona görə, yəni, tövsiyə eləmirəm. Adətən restoranda, kafedə oturarkən hər hansı bir sos təklif olunursa, sizə bu sosun tərkibində nələr var bilmirsinizsə, yeməməlisiniz. Yəni, çünki bunun mədə götürməyəcək, narahatçılıq verəcək, ürək bulanma verəcək, qusma verəcək. Birinci növbədə həkimə zəng eləyib, deyəcəksiniz ki, filan, bu yemişəm, bu yemək yemişəm, bu qadağ olmuş bir şey eləmişəm. Əlbəttə ki, ondan sonra əlavə lazım olacaq sistem, yəni medikament, xəstəxanada yatmaq və s. Bir də süfrədə əgər təzə pomidor və biber varsa, güya o pomidor və biberdən hazırlanmış sosu yeməyə nə gərək var, yəni bilinmir harda hazır. Yəni ki, o birinci növbədə, yəni belə deyim ki, adətən pomidor hamiləlikdə, yəni ki, o qədər tövsiyə olunan bir produktlardan biri deyil, yəni biz... Mən ümumiyyətlə təzə tərəvəz demək istədim, amma buyurun, pomidorun da ziyanı varsa eşidək. Bəli, pomidorun yəni, mənfi təsir kifayət qədərdir, yəni ki, o dədə babadan demişkən, yəni ki, bəzi rəngli meyvələrə, tərəvəzlərə üstünlük verməmək lazımdır. Onun öz, yəni, belə deyim, müsbət bir yəni, rəy var ki, bu tərəvəzlər və meyvələr allergik reaksiya, yəni ki, meyilliyi yaradır deyək, yəni ki, onsuz da hamiləlik orqanizmi belə bir
qıdıqlanmış, belə bir allergiya bilməyəli bir orqanizmdir. Ona görə bu sitrus meyvələrə üstünlük verməklə, mən demirəm olmaz, yəni apelsindir, kividir və s. onlara daha çox normadan artıq yemək gün ərzində əlbəttə ki, axıra belə allergiya reaksiya getirib çıxardacaqdır. Salat deyək, salat istifadə eləməklə, tərəvəzlərdir, istiyot qatılır, biber qatılır və s. Əlbəttə ki, acılı yeməkdirsə, birinci növbədə siz mədənin narahatçılığa salırsınız. Yəni ki, acılı yeməklər sizə izroqa gətirib çıxardacaq. Yəni ki, bu mədə yandırma, qida borusunu yanma hissləri verəcək. Avtomatik olaraq biz məcbur olacaq sizə əlavə dərman istifadə eləməyə yazmağa ya da ki, gastroenteroloqa müraciət eləməyə ya, hətta yəni gətirib çıxarda bilər, yəni gastroskopiya eləməyə, bəlkə gastrit əlamətləriniz varsa, bunlar bu prosesləri kəskinləşdirəcək. Bir tamaşaçı sualımız var mövzuya uyğun. 6-cı ayında hamilə qadın hələ də qaytarırsa, bu nə ola bilər və təhlükəlidirmi? Mən buradakı bu hələ də sözünü diqqəti çəkmək istəyirəm. Yəni, hər şey normal olan bir qadın 6-cı ayında sizin dediyiniz kimi bir yeməyini qarışdırıbsa, belə sadə dildə isə, o əlbəttə ki, mədəsi pozulub qaytara bilər. Amma bəzi hamilələr var ki, məncə sual bu istiqamətdədir. Elə 3-cü ayından mı deyim, 8 həftəliyindən davam eləyir, 6-cı ayında hələ də qaytarır. Bu nə deməkdir, təhlükəli ola bilərmi? Birinci növbədə, əgər hamilə qadın həkimin nəzarətindədirsə və əlbəttə ki, həkim birinci növbədə 12 ay, birinci trimestr, 3 aylıq tamam olandan sonra hamilə qadın qusma, ürəklanma davam olunursa, avtomatik olaraq həkim düşünməlidir ki, burada başqa bir problem də ola bilər. Birinci növbədə biz qidalanmanı əgər inkar ediriksə, baxırıq hamilənin analizlərinə, birinci növbədə. Yəni, birinci sindik infeksiyasına baxılır, böyrəlin düzgün fəaliyyətinə baxılır, qaraciyərin funksiyasına baxılır, hamilə qadın çəkisinə baxılır, yəni ki, nə dərəcədə bunda mübadilə prosesinin pozulması varmı, yoxmu, ona baxılır. Əgər qaraciyərdən infeksiyalarda, əlbəttə ki, hepatit, C, B bildiyimiz kimi qaraciyərə təsir eləyir və onunla bağlı olaraq qidalanma prosesi pozulur. Yəni, ürəklanma gətirib çıxarda bilir. Əgər ürəklanma xroniki xarakter daşıyırsa, gastroenteroloqa müraciət eləməlidir mütləq. Əgər ehtiyacı olarsa, hamiləlik dövründə gastroskopiya olunub, gastrit, eroziya, hər hansı bir mədə və nazik bağırsaq tərəfindən problem və ya xəstəlik varsa ona üstünlük verməlidir. Bəzən qadınlarda vestibulyar aparatın pozulması olur. Artıq bu lor həkimə müraciət edib bunu araşdırmalıdır. Adətən maşına minəndə eləyəndə ürəklanma əlamətlər varsa, bu qadınlarda vestibulyar aparat, yəni ki, daxili qulaq deyir. Qulaqdır, daxili qulaqda olan bir anadan gəlmə problem deməyək, yəni bir vəziyyətdə hansı ki, bu hallarda nəinki maşına minəndə, hamiləlikdə bu ürəklanma normadan artıq ola bilir və hamiləliyin başdan sonuna qədər davam oluna bilər. Əsas bu problemlər bunlardır. Yəni analizlər daxil olmaqla, yəni ki, baxır analizə nə çıxırsa, avtomatik bu temanı biz daha da geniş danışa bilərik. Bilməm nə dərəcədə mən kifayət qədər yəni ki, geniş suala cavab verə bildim, verə bilmədim. Yəni ki, birinci növbədə yəni həkimlə müraciət edib bu prosesin üstündə üstünlük vermək lazımdır ki, həkim araşdırmalar aparsın. Yox, əslində çox geniş cavab verdiniz. Mən onu biraz toparlayıb bir cümlə ilə tamaşaçımıza demək istəyərdim ki, sizin sözünüzdən belə nəticə çıxır ki, yəni davam edən bir qusma varsa, artıq fiziologiyadan kənara çıxan dediyimiz, orada çox geniş bir araşdırma lazımdır. Bəli. Çox ciddi patologiyaların əlaməti ola bilər. Və onu eləməkdə bizim işimizdir. Bir də bu suala cavab verərkən müəyyən analizlərdən, analizlər qeyd elədiyiz. Əlbəttə ki, rutindən kənar. Bəs bizim rutin, yəni ənənəvi analizlərimiz hansılarda hamiləlikdə, ilk vizitdə və yaxud planlaşdırarkən və yaxud sonrakı vizitlərdə? Planlaşdırarkən birinci növbədə hamilə qadın, yəni birinci vizitdə ginekoloq müraciət edəndə, ginekoloq ilk baxışda hamilə qadının hansı problem ola biləcəyini düşünür və ona uyğun olaraq analiz yazır. Amma rutin olaraq, standart deyək ki, bir hamilə qadın heç bir xroniki xəstəlik olmadan, heç bir narahatçılıq olmadan birinci növbədə verdiyi analizdə nədir? Qan analizdir.
ən birinci növbədə heç olmasa bir qanın nə vəziyyətdə olduğunu bilməliyik. Qanın analizi içərisində nə olmalıdır? Qalxanbəri vəzinin qarmonu olmalıdır. Yəni TSH dediyimiz ZOB qarmonu, lordinlə demişkən. Çünki TSH-ın hamiləlikdən öncə və hamiləlik dövründə əsasən birinci trimestrində mənfi təsiri var. Yəni ki, bütün ginekologlar yəni ki, çox gözəl bilir. Paytın birinci növbədə biz bu TSH-ı yoxluyuruq. Hamilə əslində planı... sözünüzü kəsirəm, bir tamaşaçı sualda bu istiqamətdədir ki, ZOB o olan xəstə hamilə qala bilərmi? Əlbəttə ki, ZOB xəstəli qadınlar hamilə qalır. Ən ağır ZOB xəstəliyi olan qadınlar hamiləliyin sonuna da çatdıra bilir. Sadəcə bunlar endokrinologiyada həkim ginekolog tərəfindən nəzarətində saxlanmalıdır. Lazımlı ona uyğun olaraq qarmonal müalicə təyin olunur, onun da müalicə ilə axıra qədər sağ-salamat çatdıra bilər. Ən ağır formada hətta belə, yəni bu mümkündür. Vaxtında müraciət eləsəz, vaxtında bu qarmonları normaya daxilində sala bilsələr, əlbəttə ki, hamilədə qalıb, hamiləliyi də axıra qədər çatdıra bilərsiniz. ZOB qarmondan əlavə birinci növbədə biz əlbəttə ki, qanın rezus faktoru bilməliyik qadının, bilməliyik ki, qanın mənfidir, müsbət rezus faktoru gəlcədə hamiləlik əsnasında o ortaya çıxan problemini qarşılanmaq üçün hansı tədbirə görməlidir, bunun üçün biz bilməliyik. Və əlbəttə ki, hamilə qalandan sonra ya da qalmamışdan qabaq vacib olan infeksiyaları yoxlamalıyıq. Hər zaman olmur ki, hamilə qalan kimi bir ay, iki həftə içində hamilə qalır ola bilsin 5-6 ay, 1 il, 2 ay, 3 aya qədər. Yəni ki, biz adətən gözləyirik ki, hamilə qalsın. Sonra hər hansı bir qalmırsa bir müayinələr aparırıq. O zaman bu müddət ərzində hər hansı bir infeksiya, yəni ki, ortaya çıxa bilər. Bu infeksiya hamilə qalmamışdan müalicə olunsa, əlbəttə ki, daha yaxşı olardı. Bu infeksiyaları adətən biz torç infeksiya adlandırırıq. Yəni ki, toksoplazma, sitomegalovirus, gerpes və rubella. Rubella yəni ki, məhmərə nəzər tuturuq biz. Yəni bu infeksiyaları yoxlaması tövsiyə olunur. Yəni ki, ilk trimestrdə ya da hamilə qalmamışdan qabaq yoxlanılır. Əgər bu infeksiyalar hər hansı bir aktiv IgM, immunoglobulin M nəzər tuturuq çıxırsa, mütləq hər hansı bir müalicə aparılmalıdır və kontrol olaraq bir müddətdən sonra bu infeksiya təkrar yoxlanılmalıdır. Əlavə olaraq, yəni yoxlandığımız analizlərdən, yəni ki, rutin olaraq götürsək, sidik infeksiya gedir. Sidik infeksiyalar biz birinci növbədə lazım olsa əkilmə götürülür ya da ki, sadə sidik infeksiya götürür. Hər hansı bir infeksiya varsa, bu hamiləliyin erkən suyun açılması, erkən hamiləliyin vaxtının erkən doğuş olması, yəni ki, erkən doğuş ya düşük olması səbəb ola bilər. Ona görə mütləq biz infeksiyanı sidikdə yoxlayırıq. Əlavə olaraq, yəni ki, hamiləlik dövründə rutin olaraq 4-5 həftədən bir standart olaraq sidik, qan infeksiyaları, qan analizləri yoxlanılır, qan analizləri verilir və ultrasəs müayinə aparılır. Biz bugün söz verdik ki, daha çox fizioloji hamiləlikdən danışacağıq. Bəli, fizioloji, amma baxmayaraq. Pasientlər, daha doğrusu tamaşaçılardan suallar yenə fərqli yanaşı gedən xəstəliklər və hamiləlik patologiyaları haqqındadır. Bayaq birini soruşdum sizdən, ətraflı məlumat verdiniz, qalxana bənzər vəzi xəstəlikləri və hamiləlik barədə. Bir digər sual da yumurtalıq kistası və hamiləlik. Öncəsində, yəni hamilə qalmamışdan öncə hər xəstə, qadın kistə ilə birlikdə hamilə qala bilərmi? Və hamiləlikdə ilk dəfə aşkar edirlərsə yanaşmamız necə olur? Düzü bu suala qısa cavab vermək çətindir. Nəyə görə? Çünki kistaların növləri çoxdur. Bəli, bir neçə növü toxunsaq ən sadə və ən tez rast gəldiyimiz kistalardan növləri nədir? Dermoid kistadır, foliküler kistadır. Etiologiyası bəlli olmayan bir su ilə tərkibli bir kistadır deyək. Biz ultrasəsdə görürük, sadə görürük. Sadə bir kist görürük. Yəni, folikulyar kistadır, uzun müddətli kista ola bilər bu. Əgər yəni ki, indiyəcən hamiləlikdən, evlənməmişdən qaba bu kistə aşkarlanırsa, yəni yəqin ki, bir ginekolog tərəfindən nəzarətdə saxlanılır, baxılır, böyümürsə, eləmirsə, ən ölçüdə qalırsa, artıq heç bir problem yaratmır. Endometriyoid kistalarda da, dermoid kistalarda da bu, əlbəttə ki, hamiləlik üçün baş verəndən sonra, yenə deyirəm, heç bir problem yaratmayar, axıra qədər hamiləlik çatdırmaq mümkündür. Nəzarətdə saxlanılan bəzi şikayətlər ortaya çıxa bilər. Əlbəttə ki, yəni ginekoloq tərəfindən yəni bu şikayətlərin qarşılanmaq üçün bir tövsiyələr, dərmanlar təyin olunacaqdır. Amma hamiləliyə görə hamiləlik pozulması və hamiləliyin dayandırılması əlbəttə söz gedə bilməz. Bəzən olur ki, hamiləlik dövründə bu kistalar ortaya çıxır, bu kistalar görünür. Ola bilsin hamilə olmamışdan qabaq bu kistalar var idi, sadəcə artıq hamiləlikdə bu görünüb ya da bu ultrasəs müayinə həkimi görmədi, başqası gördü. Bu da bir problem yaratmır.
Bəzi vəziyyətlərdə hamilə qalmamışdan qabaq, əgər bu kistalar, deyək ki, götürək endometriot kistaları çox böyük ölçüdə varsa, ya dermoid kista çox böyük ölçüdədirsə və hamiləlikdə normal baş verən, yəni ovulyasiya dövrü folikul yetişməsi üçün hər hansı bir problem yaradırsan, bəzən biz əlbəttə ki, birinci növbədə kistanı götürməklə gələcəkdə növbədə etapda hamiləlik qalmağına tövsiyə edirik. Bir sualda polikistoz xəstəliyi var. Dədir, yeni geniş bir mövzudur. Bəli, bu biraz çox, yəni həqiqətən. Məncə biz polikistoz xəstəsi hamilə qalmaq üçün nə etməlidir, o barədə danışmayaq. Çünki bu ayrı bir mövzudur. Polikistozlu hamilələrin, yəni tutaq ki, bir müalicəliklə və ya müalicəsiz xəstə qadın hamilə qaldı. Hamiləliyin gedişinin özəlliyi varmı? Onlara bir tövsiyəmiz varmı? Bir şey toxunmaq istəyirəm ki, yəni polikistoz biraz sadələşmiş formada çox tez istifadə olunan bir sözdür. Bəli. Yəni polikistoz, uzidə polikistik görüntü, yəni polikistoz görüntü o deməkdir ki, sizdə polikistoz var. Yəni qadında mütləq polikistoz sindromu olmaya bilər. Yəni polikistik görüntü o deməkdir ki, sizdə çoxlu sayda folikullar görünür. O mütləq polikistoz sindromu səbəbi, yəni polikistoz sindromu, yəni ki, sizdə deyil. Yəni bunu düşünmək lazımdır. Polikistoz, klassik polikistoz hansı ki araşdırılıb artıq təsdiq olunub və onunla da siz hamilə qalmışsınızsa, əlbəttə ki, bunun xüsusi bir müalicəsi var və kontrol altında saxlanması var. Çünki polikistik sindromu qadınlarda adətən artıq çəkili, metabolik sindromu yanaşı bir problemlər var. Əlbəttə ki, başqa dərmanlarla paralel olaraq sizin hamiləliyi tam olaraq axırda çatdırmaq olur. Sadəcə, axır hamiləliyin sonunda sizə çıxa biləcək problem nədir? Ağır gestoz ehtimalı var, yəni təzyiqin yüksəlməsi, yəni erkən doğumu riski, dölün bətin daxili inkişafında problem yaranma bilər deyə adətən bu xəstələrdə demirəm böyük bir faizdə, amma yəni ehtimal var ki, erkən doğum olur, bəzən də yəni ki, erkən dövründə kesra götürməyə məcbur olur ki, bu dölü tam salamat çıxardaq və uşaq artıq özü qidalansın, özü yəni, nəfəs alsın və əlbəttə ki, yəni ki, uşaqda problem çıxmasın. Yəni bu xəstələrdə adətən axır dönəmlərdə biz təzyiqdən, ağır gestozla üzləşirik, əlbəttə ki, kontrol, həkimin kontrol altında qalırsa və hər bir problem ortaya təzyiqi deyək ya sidikdə zülal çıxmanı qarşına alırsa, əlbəttə ki, axıra qədər rahat çatdırmaq olur. Biz analizlərdə, qidalanmadan danışdıq, analizlərdən danışdıq, qismən həyat tərzindən də danışdıq. Siz o analizlərdən danışarkən sonunda bir ultrasəs müayinəsini də qeyd edirdiniz ki, bəzi bir çox xanımlarımız və bəzi kolleqalarımız elə təsəvvür edir ki, və yaxud elə təsəvvür yaradır ki, sanki bütün hamiləlik təqibi, izlənməsi ancaq ultrasəs müayinələrindən ibarətdir. Bayaqdan danışdıqlarınıza əsasən belə qeyd eləmələr ki, siz hamiləlik izlənməsinə çox pratik yanaşırsınız. O baxımdan bu ultrasəs müayinəsinin hamilikdə tətbiqi, biz burada məqsədə yönəlik, hədəfə yönəlik bayaqdan analiz və müayinələrdən danışdıq. Nə qədər olmalıdır? Yəni, necə olmalıdır? Yəni, birinci növbədə başlayaq ki, ultrasəs müayinə səs müayinəsidir. Yəni. Bizim belə, yaşlı pakalenyanımız düşünür ki, bu şuadır və çox zərərlidir. Yəni, ona görə hamiləlik dövründə risk var. Əlbəttə ki, biz də yəni düşünürük ki, yəni ki, düşük təhlükəsi varsa, yəni erkən dövründədirsə, gematoma, qanaxma varsa, əlbəttə ki, biz çalışırıq maksimal ultrasəs müayinə, zaten yəni vaginal ultrasəs müayinə vazgeçək, yəni ki, elətdirməyək ki, risk faktoru artırmayaq. Amma ultrasəs müayinə ümumiyyətlə, yəni zərərsiz bir prosedurdur. Yəni ki, bəzi hallar olur ki, yəni biz hamiləlik dövründə 10 dəfədən çox da ultrasəs müayinə eləməli oluruq. Yəni, bunun heç bir ziyanı yoxdur. Ehtiyacı görürsə həkim tərəfindən mütləq ultrasəs müayinə aparılmalıdır. Amma biz bugün risksiz hamiləliklərdən istəyirik daha çox danışaq. Risksiz bir hamiləlikdə ultrasəs müayinəsini siz hamiləlik təqib edən ginekoloq kimi hansı həftələrdə olmazsa olmaz mütləq istəyirsiniz? Tamam. Uzi ultrasəs müayinənin bir vacib dövrləri var deyək də. Birinci növrə, yəni ki, ilk növrədə addımda hamiləlikdə aşkarlanan hamiləliyin adətən 4 həftədən itibarən 4-5-6-cı həftəsində olur. 6-cı həftəsində ürək döyüşü formalaşır, artıq 5 həftə 5 gündən itibarən deyək.
bu ürədönüsü izləməsi mütləqdir, vacibdir. Çünki artıq yəni, hamiləliyin düzgün inkişafda gedir, yoxsa düzgün getmir. Yəni, mənim tərəfindən mütləq tövsiyə olunur ki, 6-cı həftəsində müraciət edib, ürədönüsü, formal ürədönüsü biz ürək deyirik, amma artıq orada hələlik orada ürək olmur, sadəcə bir pulsasiya edilmiş bir damar olur, amma inkişafı düzgün gedib getməməsini bizə bir məlumat verir. İkinci vacib dönemde 12. haftalık, 12. 13 haftalık dövründə aparılan müayenelerdir. Bu müayeneler en vacib müayenesi nədir? Down sindromu ve diğer genetik patologiya aşkarlamaq için. Çünkü bu dövr en belə deyim, sərhəddə olan bir dövrdür. 2-ci, 3-cü trimestr arasında olan dövrdür. 12-ci həftədən sonra əgər hamiləlik pozmalı oluruqsa, bu qadın üçün daha təhlükəlidir və daha risklidir deyə 12-ci həftəsində ən basit, ən tez görünən, ən tez bilinən patologiya aşkar edə bilərik biz. Birinci növbədə Down sindromu. Down sindromu 20-ci əsrdə biraz yanaşması dəyişilib, yəni Down sindromu xəstəlik kimi problemli bir uşaq kimi dəyərləndirilmir, amma yəni düşünmürəm ki, bütün hamilələr, qadınlar yəni bununla razılaşarlar və ailə olaraq yəni Down sindromu qəbul eləmək hamı razı deyil, hamı hazır deyil. Ona görə mən burada bir ginekoloq kimi, yəni bir həkim kimi, bəlkə də bir insan kimi öz fikrimi demək istəyirəm. Daha çox həkim kimi. Cəmiyyət Down sindromuna necə baxırsa baxsın, biz ginekoloq olaraq onun diaqnozunu qoymalıyıq. Bu diaqnoz olaraq, daha doğrusu qoymağa çalışmalıyıq. Çalışmalıyıq, bəli, və dediyiniz rutin müayinələri mütləq etməliyik. Etməliyik ki, əlbəttə ki, pasiyent hamilə müayinədən imtina edə bilər. Amma ona bu məlumatları vermək bizim vəzifə borcumuzdur. Bəli, mütləq bütün ginekoloqlar, hətta bəzən biz ultrason müayinəyə göndərəndə, yəni ultrasəs müayinədən hamilə keçəndən sonra baxırıq ki, orada heç bir buna aid bir araşdırma, müayinə aparılmayıb. Yəni ultrasəs müayinə bu haqqında heç bir şey yazılmayıb. Bu tamamilə yanlışdır. Yəni hər bir ultrasəs müayinə həkimi bu dövründə nəyə baxılacağını bilməlidir adətən. Yəni baxılmırsa avtomatik olaraq siz başqa həkimə gedib bunları araşdırmalısınız, baxmalısınız. Çünki hamilə qadın Down sindromu olmamalısa məlumat alandan sonra özü qərar verir bu hamiləli davam etdirsin ya da pozsun. Çünki bu yəni bu Down sindromu bir normal hamiləlik kimi biz dəyərləndirə bilmərik. 12-13 həftədə bu Down sindromu aşkarlandı, gədək aşkarlanmadı, mütləq baxılmalıdır. Burada yaxalıq məsafəsi, burun sümü, frontotilat künc baxılır. Əgər bir şübhə yaranırsa, avtomatik olaraq biz əlavə müayinələr tövsiyə edirik. İkili travma testi, bəzən üçlü travma testi tövsiyə olunur. Əgər onlar da bir risk faktoru verirsə, amniosintez ya da daha müasir deyək, non-invaziv metodlarda nifti testləri tövsiyə edirik. Növbəti etapda 18-19 həftədə artıq ürək, ürəyin quruluşu, ürəyin strukturu götürək belə bir böyük bir dövrü götürək. 19-24 həftə arasında biz dövrdə olan bütün böyük bir hissədə olan orqanları artıq izləyə bilirik. Artıq biz baxa bilirik ki, patologiya var mı, yox mu? Barmağın sayından tutmuş, üst çənə strukturu. Ürək strukturuna hansı bir patologiya var mı? Bu dövründə ən erkən dövrdür bunları aşkarlamaya. Ona görə 19-24 həftəsində biz bəzən bunu Doppler adlandırırıq. Yəni bu xəstələr üçün rahat olsun. Doppler müayinəsi bu sadəcə qan dövranı baxılmasıdır. Amma Doppler müayinəsi insanlar dəyərləndirir ki, bu vacib bir UZI-dir. Vacib bir ultrasəs müayinə bir dövrüdür. Yəni mən fikrimcə yəni, hər bir müayinədə həmin Doppler müayinəsi, yəni qan dövrünün baxılması məsləhətdir. Adətən bu 22-ci trimestrdən etibarı olaraq hər bir müayinədə bu rutin olaraq bu qan dövrünün baxılması mütləqdir, lazımdır və vacibdir. Növbəti etapda, yəni sözü kəsirəmsə, yəni 28-29 həftələrdə yəni vacib olan bir dövrdür. Bəzən yəni ki, qanın belə deyim ki, mənfi olan xəstələrdə rutin olaraq müayinələrdən risk faktorunun bağlı, yəni ki, antitilər müayinədən sonra biz ultrasəs müayinə edib 3-cü trimestrdə keçən dövründə ciddi qan dövrəni pozulmalar ola bilər, ciddi bir dəyişikliklər ola bilər, hansı ki, əgər gec aparılırsa, adətən qadın məsələnəsində daha gec dövründə çağırılır 35-ci həftəsində və böyük bir fasilə yaranır. Yəni, bu böyük bir fasilə yaranandan sonra artıq gec olur, hansı bir müdaxilə eləməyə. Çəkisi uyğun gəlmir, ölçüsü uyğun gəlmir, yəni həftəsi uyğun gəlmir, suyun azlığı yaranır. Bu 28-29 dövründən etibarən bu adətən bu prosesi bu etapdan baş verir. Ona görə bu dövründə mütləq ultrasəs müayinə keçməsi lazım. Artıq 30-32-31 həftədən etibarən əgər heç bir fizioloji problem, yəni fizioloji hamiləliyi gedir, heç bir problem yoxdursa,
Yəni ki 3 həftədən 4 həftə bir ultrasəs müayinə və axırda 36 37 38 həftələrində paket və ya doğuş öncəki bir müayinədə mütləq keçməlidir. Yəni ki ginekoloq tərəfindən təxmini doğuş üçün hər hansı bir əks göstərişi var, yoxdur bilməsi üçün uşağın çəkisi və s. bunlar baxılır. Bəzən problem çıxırsa 32 həftədən etibarən lazım olursa 2 həftədən bir müayinə aparılmalıdır. Yəni bunun heç bir nə ziyanı, nə də mənfi tərəfi yoxdur. Çox təşəkkür edirəm. Biz elə bir ki verilişimizin adı daha çox qidalanma, bəli, qidalanmaya qayıtmaq yəni daha çox birinci trimestrdə ki bu problem demeyek de, bu tövsiyelerden danıştık. O da neye göre? Çünkü evvelde de qeyd elədik ki, birinci trimestrde adaptasiya dövrüdür ve şikayetler daha çok olur. Bəs ikinci, üçüncü trimestr barədə ne deyə bilərik? Bir de ki, verilişin sonuna doğru əlavə, çünkü biz qidalanmadan daha çok danıştık. Digər meselelerden de əlaqədar əlavə etmək istediğiniz tövsiyeler olsa eşitmeyi isterdik. Ümumiyyətlə, birinci trimestr dediğimiz kimi, yəni qidalanma üçün vacib faktordur. Qidalanma vacib faktor olunur. Ona görə qidalanmada mən adətən xəstələrə tövsiyə edirəm ki, kalori yeməli üstünlük verəsiniz. Yəni bunlara qozdur, fındıqdır, banandır, kartofdur, hansı ki kalori dolu maddələrdir. Onlar çox rahat, birinci trimestr rahat keçirməyə kömək edir. Adətən acı şokolad tövsiyə edirik ki, təzyiqi qaldırsın deyə. Yəni ki, bunlara üstünlük verməyimiz lazımdır birinci trimestrdə. İkinci trimestrdə adətən adam yüngül bir yeməyə üstünlük verməlidir. Yenə deyirik ki, tərəvəzlərə. Birinci növbədə tərəvəz, meyvə və tərəvəzlərə. Düyü, tərəvəz, qarşalara üstünlük verməlidir. Nə qədər xırda-xırda porsiyonu yesələr, o qədər də xeyir olmalıdır, xeyirlidir. Yemək çox trimestrdən fərqlənmir, amma axıra yaxın əlbəttə karbohidrat yeməklərə üstünlük verilməməlidir. Yəni artıq biz 3-cü trimestrdə biz çörəyi, xəmir yeməklər, şirniyyatı azaltmağa və ya tam olaraq kəsməyə tövsiyə edirik. Əgər normal doğuşu planlaşdıran və normal doğuş üstünlük verən bir qadındırsa istəyir normal doğuşun olsun, əlbəttə ki uşağın çəkisi normaldan artıq olmamalıdır. Onsuz da orqanizm uşaq çəkini yığacaq. Genetik şey aslı olaraq və ya siz qidalandırınız yeməyə aslı olaraq yəni çəkini yığacaq. Əgər əlbəttə ki, yəni 4 kilo uşaq olacaqsa, onsuz da olacaq siz. Yəni şirniyyatı, xəmir yeməkləri və ya çörək yeməsəz də onsuz da olacaq. Əlbəttə ki, yesəz bu 4 kilodan artıq olacaq və normal doğuş. Yəni 99% da mümkün olmur artıq. Çünki 4 kilodan artıq uşağı doğmağa 4 kilo yarım. Yəni adət üçün ana üçün birinci növbədə yəni riskli ola bilər və fəsadlı ola bilər. Həm uşaq üçün də yəni riskli ola bilər, fəsadlı ola bilər. Tərəvəzlərə üstünlük vermək lazımdır. Meyvələrə üstünlük vermək lazımdır. Yəni yeməkləri adətən yəni ki mən axşam 9-a qədər yəni 10-a qədər tövsiyə edirəm, amma əlbəttə ki bu yüngül yeməklər üstünlük vermək lazımdır. Ağartı yəni ki süd məhsullara birinci növbədə üstünlük vermək lazımdır. Adətən süd özü mən məsləhət görmürəm çünki mədə üçün nisbətən obeslərə baxanda yəni ağır, yəni həzm olması üçün ağırdır deyə ona görə süd məhsullara, qatıq, süzmə, kəsmik bunlara üstünlük versəz daha yaxşı olardı. Ət məhsullardan, yəni ümumiyyətlə toyuq mən adətən tövsiyə eləmirəm yemək olaraq, yəni ki bir xeyir olaraq mən orada ancaq zülal olaraq mən yəni bunu qeyd eləmək istəyirəm. Yəni başqa bir xeyir bir şeyi orada görmürəm. Ona görə qırmızı ətdən, yəni ki malatından, qoyun ətindən və balıqdan. Siz yəqin özünüz sevmirsiniz, ona görə mən. Sevmək olaraq sevirəm, amma yəni bir orada bir xeyir bir şey, yəni ki mən nə qədər axtarsam da yəni tapa bilmirəm. Əslində protein özü də az bir şey deyil ki. Yəni ki yəqin demək istəyirsiniz ki onun protein tozlarından çox da fərqi yoxdur. Fərqi yoxdur, bəli, yəni ki. Mən də o fikirlə yeyirəm. Yəni toyuq indi toyuq deyək ki, kənd toyuğudur, yəni ki bu broilerdir. Onun yəni öz başqa bir temada onu danışsaq, yəni ki toyuğuda üstünlük verməyə yəni tövsiyə eləmirəm adətən. Yemək olaraq əlbəttə ki, yəni ki indi o sitrusdur. Belə deyim, yəni ki xaricdən gətirilən meyvələr üstünlük vermək, yəni ki o qədər üstündə yapışqanı olanlar. Hə, üstü yapışqan olanlar, yəni belə etiketə olanlar, yəni qəribə bir qabda olanlar əlbəttə tövsiyə eləmirəm, çünki bunlar uzaq bir yoldan gəlir, əlbəttə ki hansı bir maddələr istifadə olunur ki bunlar bu vitdə, bu alverişli vitdə, yəni belə qəşəng vitdə qalsın deyə. Yəni tövsiyə olunmur bu meyvələrdən istifadə olunmağa. Bizim şükürlər, yəni ki bizim meyvələrimiz boldur, yəni bazarımızda yəni meyvə tərəvəz, yəni ki
hər tərəfdən, yəni ki, daha üstündür. Belə bir nüansda qeyd edeyim, biraz tibbən uzaqlaşıb, yarı zarafat bir məsələni qeyd edeyim ki, haradakı xarici mala tələbat var, orada yerli mal, xarici mal adı ilə bəzən satılır. İndi son zamanlarda artıq yaxşı ki, insanlarımız ayılıb, daha çox yerli meyvə tərəvəzə üstünlük verirlər. Bu dəfə də xarici meyvə tərəvəz yerli adı ilə bəzən satılır. Bəli, mən də yəni onunla düzləşmişəm, yəni ki, marketdə artıq yəni ki, bizim logosu vurulan bir etiket tərəvəz var ki, yəni ki, bizdə yetişdirilir, əlbəttə ki, bilirsiniz ki, yəni, ananas kimi və s. yəni, bizdə yetişdirilməsi bir çətindir Lənkəran zonasında, ona görə yəni, düşünürəm ki... Yəni, biraz da tibbi olaraq qeyd edəsək, təzə meyvə tərəvəz daha məsləhətdir. Daha məsləhətdir, daha əlbəttə ki, yəni ki, zərərsizdir, çünki orada istifadə olunan hansı, yəni ki, antatsitlər, yəni ki, maddələr bu viddə, yəni qalsın deyə istifadə olunmur, çünki ehtiyac olmur artıq, yəni. Başqa, yəni ki, başqa, bu mövzuda, yəni ki, yetərincə danışdıq ilk baxışda. Hamiləlikdən nə istifadə olun, nə, necə özünü aparmalıdır hamilə qadın? Gün ərzində ən azı saat yarım, 2 saat açıq havada olmalıdır, bu mütləqdir. Yəni, bəzən yəni, yoldaşı işdə olur, çıxa bilmirlər, yəni vaxt tapıb mütləq, ya axşam, əgər imkan, yəni, hava imkan verirsə, gün ərzində saat yarım, 2 saat havada olmalıdır, hərəkət olmalı, hərəkətdə olmalıdır. Hamilə qadın çox oturmamalıdır, yəni aktiv olmalıdır. Biz demirik ki, hamiləlik bir xəstəlikdir, hamiləlik bir dövrdür. Bu xəstə adam deyil, hamilədir. Aktiv olmalıdır, hərəkətdə olmalıdır. Adətən arxası üstə yatmaq, uzanmaq tövsiyə olunmur. Yəni ki, onurğa sütünüzdə çox mənfi təsir göstərir. Yəni ki, onurğa xüsusi bir forma alınır ki, sizin ağırlığınızı paylaşsın, yəni ki, çanağa paylaşsın ki, ona görə onurğa formasını dəyişir. Əgər siz arxası üstə uzanırsınız, yatırsınızsa, siz buna artıq bir yük verirsiniz. Ona görə adətən biz sağ, sol və sağ tərəfdə uzanmanızı, yatmanızı tövsiyə olunur. Əlbəttə ki, sol tərəfi daha fizioloji sayılır, sağ tərəfdə daha, yəni ki, az. Erkən dövründə əlbəttə ki, qarın üstə yata bilərsə, heç bir mənfi təsiri yoxdur. Qarın çıxmayana qədər deyək, yəni ki, onun heç bir mənfi təsiri, yəni diskonfor sizə verməyəcək. Baseyindən və ya dənizdən istifadə edərkən xüsusi geyinik maddələrdən istifadə olunuzu, yəni tövsiyə edirik biz. Adətən kraska qoymağına soruşurlar, biz adətən onu amiyaksız kraska tövsiyə edirik, yəni qoymasa daha yaxşı olar. Saç çünki, boyası. Hə, kraska, yəni, saç boyası, kraskalardan istifadə olunması. Adətən, yəni epilyasiyadan istifadəsi, yəni düzdür, tam araşdırması yoxdur, adətən intim zonadan və qarından istifadə eləməsi tövsiyə eləmirik biz adətən. Başqa, yəni prinsipi bunlar standart rutin bir şeylərdir, hansı kimi tövsiyə eləyirik. Bir çox suala toxunduq. Bir də ki, bəlkə də ilk baxışda belə fikir yarana bilər ki, çox belə ağır patologiyalardan danışmadıq, amma bizim əvvəldə də qeyd elədik ki, bugünkü verilişimizin məqsədi fizioloji hamiləlikdə ən çox verilən suallara cavab vermək idi. Məncə bu baxımdan haradasa %90-%99 missiyamızı yerinə yetirdik. Çox təşəkkür edirəm, doktor. Hətta siz danışarkən sona doğru həyat tərzinə də toxunanda mənim ağlıma belə bir fikir gəldi ki, bundan sonra telefonla ya mesajlaşma sistemi ilə, sosial media ilə mənə ünvanlanan, bu istiqamətdə suallar ünvanlananda bu yayının linkini kopyalayıb birbaşa hamilələrimə göndərəcəm. Siz də eləyə bilərsiniz, tamaşaçılarımız da eləyə bilərlər. Çox təşəkkür edirik. Çox sağ olun. Bugün bizi bu maraqlı suallara cavab verdiyinizə görə. Tamaşaçılarımıza da təşəkkür edirik. Xatırladım ki, bugünkü qonağımız Respublika Diaqnostika Mərkəzinin həkim ginekoloqu Dr. Kamran Nağıyev idi. Bir daha sağ olun. Siz də sağ olun, hörmətli tamaşaçılar. Sabah yenə saat 16:00-da Medical Media'nın YouTube və Facebook səhifələrində canlı yayında Qadın Məsləhətxanası verilişində sizinlə birlikdə olacaq. Bugünlük isə bu qədər. Sağ olun, salamat qalın.